İranlılar var ya, o adı yaddan çıxarıb, Qadir yaddan çıxarmıyor. İranlılar bambaşqa idi. İranlılarda biz çörək müsəlmanı, ha, çörək istədi, bizə vermədi. Amma Gürcü, Gürcü, o uşaqlardan mən gələn olub ki, gəlməyir, Gürcü, İranlılar orada spor elədi ki, sənin müsəlmanındır bu. O Gürcü bizə oradan çörək verdi, simet maşınına saldılar bizi, simet boş qaldı, İranlılardan çörək istədi ki, bizə çörək verdi, neçə gündə acıq. İranlılar da talana gəlmişdilər. Talana gəliblər, ha, simet boşaldırıq İranlıların maşınına. Ha, bu, üzrəm, ayaqqulu çəkən maşınlar var, nə simet var, bax, elə maşınlandır. Əvvəl çıxırdı, birinci nəfəs alırdı, amma İranlılar qap, yuku bağladılar, ağrımız şey. Biz oradan yer taxdıq, amma onu Gürcülər eləmədi. Gürcülər onu eləmədi. Gedirdi Ağdama, Xankənd, Ağdama, Xocaliyə, Paprəvəndə, Azərbaycan başqa rayonlarında, İranlılardı, ha. Azərbaycan qəbristanlarında, alimin bu vaxtda raşotkalar vardı. Raşotkaları, qəbirləri talanır, ermənilər aparatla yoxluyordular. Harada qəbrin baş tərəfi, yer varsa rahat qazılma, ağzında qızıl olan dişini, tetanı, məsələn, yoxlayıb çıxardırdı.